بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. مختصر سعي أجداء، سؤال جواب. سؤال 39: هل يحتاج الدعاء لواسطة مخلوق؟ دعاء إدركن بير مخلوق واسطة لنا إحتياج وارمو؟ الجواب: لا يحتاج الدعاء لواسطة مخلوق، دعاء إدركن بير مخلوق واسطة لنا إحتياج وفتر. الدليل من القرآن، قرآن دليل. قال الله تعالى، وجاء الله بيلا بيرور: وإذا سألك عبادي عني فإني قريب أجيب دعوة الداعي إذا دعان. Qullarım səndən mənim barəmdə soruşsalar, mən onlara yaxınam. Mənə dua edənin duasını dua etdiyi vaxt qəbul edirəm. Əl-Bəqara surəsi 186-cı ayə. Əd-dəlil minəs-sünnə, sünnədən dəlil. Qalə Rasulullah sallallahu aleyhi və səlləm. Allah elçisi sallallahu aleyhi və səlləm belə buyurur: İnnəkum tədğunə səmiyən qaribə və huvə ma'kum. Muttafəqun aleyh. Ey, bi'ilmihi yasma'ukum və yarakum. Həqiqətən siz eşidən və yaxın olana dua edirsiniz. O sizinlə bərabərdir. Buxari və Müslim rəvayət etmişdir. Yəni, elmi ilə sizinlə bərabərdir. Sizi eşidir və görür. Ayə və hədistən açıq aydın görürük ki, Allah bizlərə yaxındır, bizi eşidir və görür. Allahın bizimlə bərabər olması elmi ilədir. Necə ki, uca Allah başqa bir ayədə buyurur: Qorxmayın, çünki mən sizinləyəm. Eşidirəm və görürəm. Taha surəsi 46-cı ayə. Uca Allah harada oluruqsa olaq, bizi görür və eşidir. Hətta qəlbimizin dərinliyində olanları belə bilir. Ona görə də Allaha dua edərkən hər hansı bir məxluqu vasitə qoşmağa ehtiyac yoxdur. Əgər belə bir şeyə ehtiyac olsaydı, bu pak və kamil dini bizə nöqsansız şəkildə çatdıran Allahın elçisi sallallahu aleyhi və səlləm bunun haqqında bizə məlumat verərdi. Halbuki, Allahın elçisindən bircə dənə də olsa bunun haqqında xəbər yoxdur. Tam əksinə, Allah elçisi səhabələrini yalnız və yalnız Allahdan istəməyə öyrətmiş və bunu edərkən birbaşa Allahdan istəməyi buyurmuşdur. Heç bir səhabədən dua edərkən hansısa bir məxluqu vasitə tutduqları varid olmamışdır. Onlar bu dini birbaşa Allah elçisindən öyrənmiş və ən gözəl şəkildə yaşamış insanlar idi. Əgər bu iş bizim dinimizdən olsaydı, mütləq sahabələr bu xeyir işdə hamını ötüb keçərdilər. Amma onlar heç vaxt dua edərkən araya hər hansı bir məxluqu vasitə qoşmayıblar. Bugün hər hansı bir şəxsin ortaya çıxıb dua edərkən mütləq hansısa bir salih şəxsi vasitə qoşmaq lazımdır deməsinə gəldikdə isə, onlar iddia etmiş olurlar ki, Allahın elçisi sallallahu aleyhi və səlləm dini tam çatdırmayıb. Və ya dinin əksik olduğunu və bu əlavə ilə tamamlandığını iddia etmiş olurlar. Bu da Uca Allahın Quranda bildirdiyi xəbəri yalanlamaqdır. Çünki Uca Allah Quranda buyurur ki, bugün dininizi sizin üçün kamil etdim, sizə olan neymətimi tamamladım və bir din olaraq sizin üçün İslamı bəyənib seçdim. Əl-Maidə surəsi 3-cü ayə. İslam dini Peyğəmbərin zamanında artıq tam və kamil idi. Onda heç bir əksiklik və naqislik yoxdur. Dində olmayan bir şeyi sonradan dinə əlavə etmək isə bidətdir. Hər bidət də azğınlıqdır. Ona görə hər bir müsəlmana vacibdir ki, dində sonradan çıxarılmış yeniliklərdən şiddətlə çəkinsin. Çünki bu yenilikləri edənə əməlinin heç bir faydası yoxdur. Əksinə, bidət əməl etdiyinə görə Allah qatında günahkardır. Dua edərkən, hər bir şeyi eşidən və görən uca Allaha birbaşa dua etmək lazımdır. Və subhanəkə Allahümə və bihəmdik və əşhədu ən la ilahə illə ənd və əstəğfiruka və ətubu iləyk.